Tehmasib Production təqdim edir. Studiya Yusif Əhmədli təqdim edir. Yaxşı oğullar olsun həmişə tən mənə. Özüm qədər əzizdi bu məskən mənə. O qədər doğmasan ki vətən sən mənə. Səndə qalasıyam, həc qabuluyam Hər sözümü nəvəsiyam, həc qabuluyam Həc qabulu bələsiyam, həc qabuluyam Hər sözümü nəvəsiyam, həc qabuluyam Həc qabulu bələsiyam, həc qabuluyam Saxlayıb bəsləyən də var Hac qabulda xətrimi istəyən də var Onun ürək parasıyam, hac qabuluyam Hər sözümü nəvəsiyam, hac qabuluyam Hac qabulu bələsiyam, hac qabuluyam Hər sözümü nəvəsiyam, hac qabuluyam Hac qabulu bələsiyam, hac qabuluyam Production təqdim edir. Hər sözünün ağasıyam, hər qabulu balasıyam.